Azərbaycanda koronavirus infeksiyasına 802 yeni yoluxma faktı qeydə alınıb. 2479 nəfər müalicə olunaraq sağılıb və evə buraxılıb. COVID-19 səbəbilə 31 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 221.401 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 199.213 nəfər müalicə olunaraq sağılıb, 2792 nəfər vəfat edib. Aktiv xəstə sayı 19.396 nəfərdir. Son sutka ərzində ölkədə koronavirusa yoluxma hallarının aşkarlanması məqsədi ilə 8.435, hazırki dövrədəki isə ümumilikdə 2.222.629 test aparılıb.